Bizim bugünkü Excel'de olan dersimiz çok vacip derslerden biridir. Hal-hazırda hesap edelim bizim hal-hazırda bizim bir xırda cədvəlimiz var. Bizim işimize tam yarayabilecektir. Bu bugünkü dersimizin teması şərti işarələməkdir. Yani conditional formatting. İngiliz dilində conditional formattingdir. Hesab edin ki, bizə bugün tapışırıq verilib ki, sarı rənglə işarə edilmiş, bizə verilmiş şərtə uyğun olaraq bunu dəyişəcəyik. Yəni, bilinsin ki, bu şərtlər uyğun olan bu rənglədir, bu şərtlər uyğun olmayan digər rənglədir. Gəlin onu biz praktika olaraq yerinə yetirəyin. Bizə tapışırıq verilib ki, həmin bu bölmədə conditional formatting, yəni şərti işarələməni, formatlamanı seçəyin. Məsələn, hesab eləyin ki, sıfıra qədər olan rəqəmi biz hər hansı bir rəng ilə əvəz edirik. Məsələn, highlight sales growth. Less than, yəni hər hansı da verəcəyimiz bir rəqəmdən az olmaq şərti. Məsələn, biz deyirik ki, sıfırdan az olsun. Custom format seçirik. Məsələn, hesab edin, biz bunu qırmızı rəng və göy rəng seçəyin. Qırmızı rəng seçəyin. Bunun yaşıl rəng bu hissəni. Okey. Gördüyünüz kimi hal-hazırda bizim conditional formatting sadəcə bir dənəsinə istifadə etmişik. Yəni sıfırdan az olanı background-unu yaşıl və rəqəmini isə qırmızı rəng etdik. Məsələn, hesab edin, deyək ki, bunu edirik fərqli bir rəng. Gördüyünüz kimi burada sıfırdan az olduğuna görə eyni rəng oldu. Və nəticədə odur ki, o deməkdir ki, yəni hər hansı da bir dəyişiklik olarsa, bizim düzəltdiyimiz conditional formatting, şərti işarətləmə, formatlama işləyəcək. Gəlin bunu dala qaytaraq. Hesab edin, sıfırdan 500-ə qədər olmalı hər hansı da digər. Həmin zaman biz between-dən istifadə edelim. Between, yəni iki rəqəm arası. Biz 0-dan 500-ə qədər seçmək istəyirik. 0, bu da 500. Yəni, eyni formada. Custom format. Yəni, istədiyimizi seçə bilərik. Hesab edin. Olsun. Sarı rəng və fill olsun, yəni hansı rənglə. Okey. Gördüyünüz kimi 0-ə qədər olan eyni qaldı və 0-dan 500-ə qədər olan fərqləndi. Yəni 500-dən 1000-ə qədər olanı dəyişəyin. Bunda isə eyni olaraq between, bu dəfə isə 500-dən 1000-ə qədər olanı seçirik. Custom format. Gəlin bu dəfə bunu seçəyin. Fontun rəngini ağ seçəyin. Buyurun. Gördüyünüz kimi iki rəqəm 500-dən 1000-ə qədərdir. Bəs indi bəlkə 1000-dən yuxarısını fərq eləmə nə qədər olur olsun, 1000-dən yuxarısını digər eləyin. Yenə də həmin yeri seçirik. Highlight greater than, yəni bundan böyük olan. Bundan böyük olursa da, deyirik ki, 1000-dən yuxarı olarsa da, nə etməliyik? Custom
Ve de sarı fil edirik. Mesela hesab edelim göy. Okey. Gördüğünüz gibi heç biri birbirine mesaj etmedi. Diğer mesela hesab edelim bunu biraz büyük ettik. Gördüğünüz gibi değişti. Ona göre ki 1000'den yukarı olan değişecekti ve olacak istediğimiz ve istifade ettiğimiz formatlaşma. Burada bir tanesini yaddan çıxartdıq. Eğer beraberdirsə də, məsələn hesab edin, bu bölmədə seçirik. 99'u beraber etməliyik. Eğer 99'a beraberdirsə, onu seçirik. Equal to. Yazırıq 99. İstədiyimiz rəngi seçirik. Vəssalam. Çox vacib. Hətta bunun belə deyək ki, hesab edin ki, hər hansısa bir hesabat etdiniz və hesabatın axırında bir ən azı, məsələn, sıfırdan az olmamalı. Siz conditional formatting istifadə edərək sıfırdan az olarsa qırmızı rəng edirsiniz və sıfır, əgər hesabatda axırda qırmızı rəng çıxdısa da hesab edirsiniz, o sizin üçün bir işarədir ki, bu sıfırdan azdır. Əlbəttə ki, bunun sadəcə sizin bilinizdən və məharətinizdən asılıdır ki, bunu aralarda istifadə edəcəksiniz. Bugünkü işimiz, Excel-lə əlaqəli idi və şərti formatlama, conditional formatting idi. Bugünə bu qədər.